Ümumiyyətlə, şahmat taxtasında Vladimir Putin mühasirədir. Son çırpınışların olur. Ya iqtidarda özü devriləcək, ya ətrafındakilər onu devirəcək, ya öz xoşu ilə gedəcək, ya da Ukrayna-Rusiya müharibəsinin sonu onun sonunu siyasi kariyeri və həyatında gətirəcək. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şam Emin sizinləyəm. Qonağım isə siyasi analitik Teymur Qasımlıdır. Teymur bəy, xoş gördük sizi. Xoş gününüzə gələr Şamo bəy. Yenidən sizin efirinizdə sizin qonağınız olmaqdan çox şadam. Çox sağ olun Teymur bəy. Teymur bəy, dünya gündəmi olduqca mürəkkəbdir. Bilirsiniz ki, həm Rusiyada, həm İranda etirazlar ölkəni bürüyüb. Rusiyada Putin'in qismən səfərbərliyi elan etməsindən sonra ölkə əhalisi buna etiraz edir. Ukrayna ilə döyüşmək istəmədiklərini bildirirlər. Yəqin ki, məlumatınız var. Rusiya vətəndaşları ölkədən bəziləri hətta qaçırlar. Rusiya prezidenti Putin'in bu qismən səfərbərlik elan etməsindən sonra Rusiya-Ukrayna cəbhəsində vəziyyəti necə dəyərləndirirsiniz? Bu nəticəyə təsir edəcəkmi? Birincisi, hörmətli Şamo bəy, 24 fevraldan başlayan demək, Rusiya-Ukrayna müharibəsi, Rusiyanın təcavüzü ilə və Kiyevdə hərbi parad keçirmək istəyən Vladimir Putin qəhrəman Ukrayna xalqının şərəfli döyüşü, dirənişi ilə bu paradın da qarşısı alındı və Rusiya Federasiyası istədiyini əldə edə bilmədi. Və bundan sonra Ukrayna dövlətinə, millətinə, xalqına dünya birliyindən dəstək olmaya başladı. Bilirsiniz ki, 58 dövlət rəsmi olaraq Ukrayna dövlətinə yardım eləyir və Rusiya Federasiyası 58 dövlətlə savaşır. Bu müharibənin müəyyən zaman axırında Rusiya dövləti, Rusiya ordusu çox amansızlıq elədi, sivil insanları öldürdü, günahsız insanları öldürməyə başladı. Bu gün də davam eləyir. Ancaq biz sizlə bundan öncə, digər bizim sizlə müsahibələrimizdə bildirirdik ki, avqust ayında və sentyabr ayında Rusiya-Ukrayna cəbhəsində böyük üstünlüklər irəliləşir olacaq və Ukraynanın xeyrinə. Və bizim proqnozlarımız və digər insanların da proqnozu düz çıxdı. Ukraynanın istədiyi silahlar gəldi və Ukrayna ordusu uğurla irəliləyir. Dünənki məlumatlara görə Donbas ətrafında olan liman şəhərlərini Ukrayna ordusu azad edib işğaldan. Və diqqət edirsinizsə, Ukrayna ilə Rusiya bildirir ki, dəfələrlə hətta Türkiyə Respublikasının prezidentinin vasitəsilə bu bildirilib ki, masaya oturmaq istəyirlər. Ukrayna tərəfi bu masaya oturmur, qətiyyən istəmir, ancaq döyüş meydanında bu işin bitəcəyini bildirirlər. Mən, Şamo bəy, Rusiya Federasiyası və Rusiya Silahlı Qüvvələri rusvay biabır olub. Demək olar ki, Rusiya ordusu demək bir, elə bir vəziyyətə düşüb ki, döyüş qabiliyyətini itirib. Bugün aldığım demək məlumatı əsasən Rusiya Federasiyasının Müdafiə Naziri Maddi Texniki demək təminat üzrə mavini ordu generalı işdən azad olunub. Rusiya ordusunun demək olar ki, təchizat vəziyyəti pis vəziyyətdədir. İddialar var ki, Şoygu rəsmi vəzifəsindən azad olunub, qeyri-rəsmi ordunun bütün döyüşləri və Müdafiə Nazirinin Fez Beyn əlindədir. Şoygu Vladimir Putinə məruzə etmir. Vladimir Putin birbaşa ön cəfədəki olan generallarla özü birbaşa təmas olur. Hətta baş qərargah rəisi general, ordu generalı Gerasimov belə vəzifəsindən azad olduğu iddialar var, fikirlər bildirilir. Bu səfərbərliklə bağlı, Şamo bəy, bu çox danışılırdı, amma bunun olacağı gözlənilirdi. Və nəhayət bu oldu, amma bu səfərbərlik olmadan öncə Rusiya Dumasında bir maraqlı qanunlar qəbul olundu ki, ehtiyatda olan zabitlər, rütbəli zabitlər səfərbərlik zamanı döyüşə gəlmirsə, ön cəbhəyə getmirsə, onunla qədər iş. Könüllü əskərlər, zabitlər əsir düşürsə 10 ildən 15 ilə qədər iş, yəni cəza kəsilir. Demək, və üstə gəldə əskər və gəlməyənlər də oldu. Və Duma bu qərarı verdikdən sonra 300 min demək, əskərin ön cəbhədə
ehtiyac olduğunu bildirildi və səfərbərlik edildi. Mənim diqqətimi bir şey çəkdi Şamo bəy. Bu səfərbərlik niyə elədi? Bu ayrı. Buna da cavab verəcəm. Hal-hazırda səfərbərliyin elan olduğu ərazilər qeyri rusların yaşadığı ərazidir. Yəni müsəlmanların, türklərin yaşadığı ərazidir. Tataristan, Buratiya, digər ərazilərdə bu səfərbərlik gedir. Moskva, Peterburq, böyük şəhərlərdə səfərbərlik getmir və sözünüzə qüvvət qaça qaçdı. Hətta bir qiymət oldu ki, İstanbul, demək, Moskva-İstanbul biletinin qiyməti 8500 manat olub. İrəvana, demək, səfərlər, rusların sayı artıb. Qazaxıstana artıb, bizə gələnlərin sayı olduğu bildirilir və ən çox da Türkiyə ərazisinə gedirlər. Və bildiyiniz kimi Almaniyanın baş naziri demək bildirdi ki, Rusiyada müharibədə iştirak etmək istəməyənləri də Almaniya dövləti qəbul etməyə hazırdır. Ona görə də Rusiya Federasiyası Vladimir Putin şahmat taxtasında bilirsiniz, piyadalar toplar olur, vəzir olur, şah olur. Hal-hazırda Vladimir Putin şahmat taxtasında demək olar ki, topları, atları, piyadaların bir çoxu qırılıb demək olar ki, yoxdur. Şah olaraq mühasədədir. Və son sırfanışların, son oyunlarınız və son belə deyək kartlarından istifadə edir bu səfərbərliklə. Və hörmətli Şamo bəy, niyə səfərbərlik elədi? Bunun da bir məsələsini deyim. Diqqət eləsizsə 300 min oldu. Birinci, Avropaya mesaj verir ki, mən səfərbərlik elan edirəm. Sizi ağır günlər gözləyir, sərt qış olacaq, qaz yoxdur. Bu səfərbərliklə bu müharibə uzanacaq. Mənlə masaya, Ukraynanın oturmağına dəstək verin. Bu birinci işarə mesajdır. İkinci, nüvə silahı ataram, hörmətli Şamo bəy, ki mənim ərazi, Rusiyanın ərazisinə müdaxilə olarsa, nüvə silahı ataram. Bu da bir siyasi gedişdir, bir bilefdir. Bu da Vaşinqtona bir xəbərdarlıqdır ki, əgər bu müharibə uzanacaqsa, siz daha artıq dəstək verəcəksinizsə, masaya oturmayacaqsınızsa, mən son şansla bunu da istifadə edəcəm. Ona görə də bu səfərbərliyi belə adlandırmaq olar, belə qəbul etmək olar. Ümumiyyətlə, şahmat taxtasında Vladimir Putin mühasidədir. Son sırpınışların olur. Ya iqtidarda özü devriləcək, ya ətrafındakilər onu devirəcək, ya öz xoşu ilə gedəcək, ya da Ukrayna-Rusiya müharibəsinin sonu onun sonunu siyasi karı və həyatında gətirəcək. Dediniz kimi, nüvə silahı məsələsi daha da aktuallaşıb bu günlərdə. Sizcə Putin son silahı kimi nüvə silahından istifadə edə bilərmi? Yəni, son İkinci Dünya müharibəsində Vaşinqton Yaponiya atom bombası atdı Şamo bəy. Və Yaponiya ondan sonra təslim oldu, bilirsiniz. Və Yaponiyanın ordusunun, konstitusiyasının, bir çoxu hamısını konstitusiyasını ABŞ yazıb, ordu təksilah olub, Yaponiya cəmiyyəti liberallaşıb. Son çarələrdən biridir. Mən düşünmürəm ki, yəni son düzdür, biz düşünmürdük Rusiya, Ukraynaya belə işgal edəcək, günahsız insanlar olacaq. Amma bir bilev kimidən bunu qəbul etmək olar. Əgər Vladimir Putin nüvə silahı atacaqsa Ukrayna ərazisinə, bu Vaşinqton tərəfindən də ona xəbərdarı olunub ki, dərhal cavab veriləcək və iqtidarı özünün belə məhvinə də doğru gətirib çıxardıla bilər. Bir məsələni də deyim ki, Şamo bəy, bu bildirilməsə də Vaşinqtonla Moskva arasında gizli təmaslar da gedir, bunu da deyim. Və bu danışıqlar müəyyən mənada uğursuz olunub. Bu təmasların əsas məsələsi, bilirsiniz ki, Rusiya Federasiyası ABŞ vətəndaşlarını əsir götürüb Rus-Ukrayna müharibəsində bunların geri qaytarılması məsələsidir. Ona görə də bu proseslər gedir. Əgər atarsa da belə özünün məhvinə doğru gedəcək, Rusiyanın və Vladimir Putinin sonunu gətirəcək. Teymur bəy, dediyiniz kimi Rusiya-Ukrayna ərazisində 4 vilayətdə referendum keçirir. Bəli. Sentyabrın 27-sinə də bu davam edəcək. Lugansk, Donetsk, Xalq Respublikalarında, eyni zamanda Xerson və Zaporojye vilayətində referendumlar keçirilir. Kremlin sözçüsü Peskov açıqlayıb ki,
Bu referendumların nəticəsi olaraq Rusiya birləşmə qərarı veriləcəyi təqdirdə Ukrayna ordusunun bu bölgələrə hücumu Rusiya hücum kimi dəyərləndiriləcək. Bu halda vəziyyət daha da mürəkkəbləşə bilərmi? Mürəkkəbləşə bilər Şamo bəy. Diqqət elədiysə, bu referendum məsələsi də gündəmdə idi. Amma hələ səb eləyirdi bu Rusiya, Putin. Bəs bu niyə oldu? Çünki son günlərdə, son aylarda, son bax bu dünənə qədər bəyək girişdə vurğuladığım kimi Donbasın bir çox liman şəhərlərini azad edib Ukrayna ordusu. Hətta bilirsiniz, Kırımda da belə yerli partizanlar vasitəsilə Kırımlı belə təşkilə saldı Rusiyanı Ukrayna ordusu. Mənim şəxsi qənaətim ondan ibarət ki, Rusiya görür ki, məğlubiyyət olur, cəbhədə biabırçılıqdır, əsgərlər döyüşmür, vəziyyət o həddə çatıb ki, Ukrayna ordusu Donetskini işğaldan azad etmək üçün uğurlu əməliyyatlar aparır. Ona görə də bu onun qarşısına alınmaq üçün, özünü sığortalamaq üçün atdan addım kimi dəyərləndirmək olar. Bu referendum olsa heç kim tanımayacağını bildirib. Dünənlərin maraqlıdır ki, ilk dəfə Türkiyə Respublikasının Milli Təhlükəsizlik Müşaviri və Mətbuat Katibi vəzifəsində yerinə yetirilən İbrahim Kalın rəsmi dedi, orada keçirilən referendumu biz tanımayacağıq. Və üstə gəldi Şamon bəy, orada o referendumun özü də necə keçirilir, o da bir müharibə gedir orada, döyüş ki, kim səs verir ona? Kim gətirir? Təhlükəsizlik qarı zamanəti yoxdur. Hansı seçici gəlir səs verir ona? Ona görə də bu belə bir bu ses referendum qeyri-qanuni sayılacaq, qəbul olunmayacaq. Ancaq bu həmin referendumun tələsiz keçirilməsi həmin Ukrayna ordusunun cəbhədəki uğurlarından asılıdır. Bəli, Zelenskinin Birləşmiş Millətlərdə təşkilatının çıxışında həyəcanlı fikirlər bildirdi. Həmin bu referendumun Ukrayna ordusu demək əraziyə girərsə, burada vəziyyət dəyişə bilər, situasiya dəyişə bilər. Amma mən düşünmürəm ki, bu vəziyyətin Rusiyanın xeyrinə yox, Ukraynanın xeyrinə dəyişəcək və Vladimir Putin 23-24 sentyabrda keçiriləcəyi demək referendum onun Rusiya-Ukrayna müharibəsində iflasını bir daha sübut eləyir ki, Rusiya və Vladimir Putin biabır oldu. Teymur bəy, biraz öncə qeyd etdik ki, Rusiyada qismən səfərbərlik elan olunmasından sonra ölkə əhalisi təşvişə düşüb, bu səfərbərliyə getməli olan insanlar ölkədən qaçırlar. Ümumiyyətlə də ölkədə buna çox ciddi narazılıq var. Bu halda bu narazılıq daha da sərt şəkil ala bilərmi? Bu, Putini fikrindən daşındıra bilərmi ki, bu vəziyyət biraz yumşalsın? Şamo bəy, Rusiya Federasiyası və yaxud da SSR Əfqanistana daxil oldu. Nə axtarırdı orada bilinmir. Axtarırdı Əfqanistanın yerli hakimiyyətinin dəstəyin dəvəti ilə gəlmişəm. Əfqanistan düzdür, dağ, dərək, narko ticarətin olduğu bir bölgə olmasına baxmayaraq önəmli strateji bir yerdədir. Və nəticə etibarilə Sovet ordusu Əfqanistanda biabır rüsvay oldu. Axıra kimi də getdi. Qarbaçov gəldikdən sonra Sovet ordusu çıxdı Əfqanistandan. Bugün həmin talihi Rusiya Federasiyası Vladimir Putin yaşayır. Ukraynaya niyə işğal eləyib, nəyə gəlib, nə axtarır orada? Gülməli fikirlər, NATO hərbi baza quracaqdır, Rusiya, Ukrayna NATO üzvü olacaqdır fikirləri ilə nə özünü, nə dünyanı, nə cəmiyyəti inandıra bilmir. Heç özü də inanmır orada nə gəlir. Mən bir dəfə də bu efirdə sizə demişəm, bir daha təkrar eləyirəm. Vladimir Putin 2014-də bilirsiniz, Ukraynada hər maydan hadisələri baş verdi, narıncı inqilab oldu, Rusiya meyllilər getdi, qərb meyllilər hakimiyyətə gəldi, Yanukovicin devrilməsini qəbul edə bilmir, həzm edə bilmir, hətta Yanukovicin devrilməsi ilə bağlı ona məlumat verəndə bərk qəzəblənib əsəbləşmişdi. Ona görə də Ukrayna xalqından bunun intiqamını alır və
Sualınıza cavab olaraq, mən düşünmürəm ki, bu qədər günahsız insanlar qırılıb Rusiya ordusunda, əsgərində, hətta general əsir düşüb, Stalin kimi Vladimir Putinə insan etkisi, Rus xalqının qırılması onun üçün elə bir əhmiyyətsizliyi, əsas öz istəkləri, maraqlarıdır. Bayaq dediyim kimi, Vladimir Putin son şansları oynayaraq, bilef eləyib, bəlkə masaya oturaraq, Donbasın, Donetskinin, demək, Rusiyanın tərkibində olmasına razılaşaraq belə bir oyun aparması. Onsuz da Rusiya indinin özündə də Ukraynadan istəyi var. Müharibə başlayandan bunu deyir. Bir, neytral olun, NATO-ya üzv olmayın, Kırımın, Donbas, Donetskinin işğalını qəbul edin. Bu da heç kim qəbul etmir, Ukrayna cəmiyyəti, ordusu da bunu Milləti də və Ali Başkomandan da qəbul etməyəcək. Ona görə də Vladimir Putin son şanslarını oynayır. Bir az öncə sualımın əvvəlində İranda da ixtişaşların olduğunu vurguladım. İranda gedən son prosesləri necə dəyərləndirirsiniz, Teymur bəy? Bu ölkə əhalisi bilirsiniz ki, 22 yaşlı qız Məhsə Əmini hicabını düzgün geyinmədiyi üçün polis tərəfindən öldürülüb. Buna görə də ölkə əhalisi etiraz edir. Şamov bəy, İranda demək, zaman-zaman belə ixtişaşlar olur. Yəni, burada təəccüblü bir şey də ölüb, yoxdur mənim üçün. Və qarşısı da alınır. Amma bu son ixtişaşlar maraqlıdır ki, bəli, dediyiniz o əxlaq polis tərəfindən 22 yaşlı İslam Respublikası vətəndaşı xanımın təzir demək, işgəncə olaraq sonra da vəfat etməsi oldu. Düzdür, deyir, güya özü girib ora, daxil olub, ürək tutmasında nəsə halı pisləşib ölüb. Və bu, böyük bir ixtisas yaratdı. İranın bütün ərazilərində demək bu yayılıb. Təbii ki, bu proseslər İranda zaman-zaman olur. Bura Güney Azərbaycanlılar da qoşulub. Demək, dünən rəisi demək, çıxışında bildirib ki, ölkəni xaosa çevirirlər. Xarici düşmənlər, amma orada bir maraqlı bir fikir bildirib ki, biz xalqın, demək, etiraz edənlərin səsini eşidirik, onlarla birlikdəyik, amma bu etirazlar ölkəni anarxiya vəziyyətinə gətirib çıxartmasın və bunun da qarşısı alınacaq. İddialara görə 26 nəfər vəfat eləyib, nə qədər həbs olunanlar var. İranın iqtisadiyyatı çox pis vəziyyətdədir. İranı pandemiya məhv eləyib, İranı sanksiyalar məhv eləyib, İran Vaşinqtonla gizli danışıqlar aparır, neftini, qazını satması üçün oyunlar gedir. İranın Rusiya ilə də münasibətləri var. Bilirsiniz, İran aktiv son zamanlarda demək, silah verir Rusiyaya, dronlar və digər məsələlər. Dünənlərimdə məlumat yayıldı, Ukrayna ilə ümumiyyətlə gərginlik pikətdə çatıb. İranın Ukraynadakı səfirini rəsmi deyil, ləğv olunub və geri göndərilib. Ona görə də vəziyyət elə bir vəziyyətdir və sanksiyalardan çıxması üçün diplomatik işlər aparılır, amma buna İsrail icazə vermir. Ona görə də İranda ixtişaşlar öz axarı ilə davam edəcək, amma böyük hakimiyyət çevrilişini İranda gətirib çatmayacaq və qarşısı alınacaq. Ümumiyyətlə, həm Rusiyada, həm İranda baş verən hadisələr təsadüfüdürmü? Eyni vaxtda baş verməsi sizcə mümkün idimi? Yəni, hal-hazırda Rusiya-Ukrayna müharibəsi gedir. Rusiya-Ukrayna müharibəsi qlobal bir təhlükəsizliyə təhdid kimi dəyərləndirilir. Təbii ki, var və bu müharibə çərçivəsində də İranın Rusiya ilə yanında olması, dəstəkləməsi, dron verməsi, digər məsələlər var. Və bilirsiniz ki, İran son zamanlarda da Azərbaycana qarşı yenə aqressiv təhdidlər eləyir. Ona görə də bu ondan irəli gəlir və son Şanxay Əməkdaşlıq Təşkilatında və sanksiyalardan çıxmaq üçün də İran manevrləri aparılır, Vaşinqtonla danışır, MAQATE ilə nüvə sanksiyalarla bağlı çıxmaqdan ötürü danışır. Təbiidir, amma İranda bu ixtişaşlar zaman-zaman olub və İranın mərkəzi hakimiyyəti özü əsasən Sepah və ordu üçün də müəyyən fikir ayrılıqları var ki, bilirsiniz ki, nə qədər Sepahın zabitləri həbs olunub, İsrail orada bir çox əməliyyatda keçdiyi vasitə və hətta xəyanət digər məsələlərdən görə olub. Təbii ki, Rusiya-Ukrayna müharibəsinin müəyyən təsirləri var, amma bu ixtişaşlar Rusiya-Ukrayna müharibəsi öncəsi də olub. Teymur bəy, dediyiniz kimi İranda
Cənubi Azərbaycandan olan soydaşlarımız da bu prosesdə aktiv iştirak edir, etiraz edirlər hakimiyyətə. Bu məqamda ümumiyyətlə İranda soydaşlarımızın bir hərəkət olaraq bir araya gəlməsi, prosesi başlatması müstəqillik uğrunda mümkündür mü? Güney Azərbaycanlı soydaşlarımız, Güney Azərbaycanlılar İranda, İran cəmiyyətində ən önəmli bir topluluqdur, böyük bir qüvvədir. Və 22%-dən 32%-ə qədər İran cəmiyyətini Güney Azərbaycanlılar təşkil edir. Və biz zaman-zaman 1905-6 Şeyh Məhəmməd Xiyabani hərəkatı, Pişəvəri hərəkatı, İranda İslam inqilabının olmasında Güney Azərbaycanlıların böyük rolu olub. Və bu inqilablar ərəfəsində də bizim 1905-6-da məğlub olub Şeyh Məhəmməd Xiyabani, İslam inqilabında bizə söz verilmişdi, muxtariyyat, dil azadlığı belə, heç biri verilmədi. Amma 90-cı ildən sonra Güney Azərbaycanlı, Şimali Azərbaycan, yəni bizim müstəqil olmağımız böyük təkan verdi. Üstəgəl də təşkilatların yaranması, bura gəlməsi, dünya miqyasına çıxması və 79-cu ildən bugünə kimi də ABŞ-ın Cənubi Azərbaycan məsələsində müəyyən öz maraqları çərçivəsində baxması, dəstək verməsi prosesi baş verdi. Bugün isə gedən ixtisaslarda Güney Azərbaycanlılar, dəstək verir, əsas da xanımlar, o öləm baxmayaraq Fars kökənli bir xanımdır, onun yanında olduqlarını bildirirlər. Hələlik Güney Azərbaycanlılar dil uğrunda, mədəni azadlıq uğrunda mübarizə aparırlar. Ümumi olmasa da, kütləvi də olmasa bir mübarizə prosesi gedir və bu töhfələrini verir. Biz, hörmətli demək, Güney Azərbaycanlı soydaşlarımız keçmişə baxaraq bugünkü proseslərə uyğun getməliyik ki, biz qurbanlıq qoyun olmayaq. Cənubi Azərbaycanda Təbrizdə bir hərəkat var, bir müstəqillik azadlıq uğrunda gedir. Mərkəzi İran hakimiyyəti bundan qorxur, amma bunun hələlik ümumi olaraq güneyli soydaşlarının bir rəşib azadlıq hərəkatı, azadlıq uğrunda mübarizə aparacağı, güneyin müstəqil olacağı hələ ki görsənmir. Ümumiyyətlə, İranın bölünməsini heç kim istəmir və İranda bir demokratik hakimiyyətin qurulması ilə bağlı dünyanın süper güclərinin müəyyən bir ortaq fikri var. Çox sağ olun, Teymur bəy, təşəkkür edirəm. Siz sağ olun.